Özgədimli ilə Azərbaycan tarixində mühüm yer tutan Şamaxı maddi mədəniyyət nümunələri ilə zəngindir. Təəssüflər olsun ki, bəzi abidələr təbii şərait səbəbindən məhv olmaq üzrədir. Onlardan biri də rayonun Kəlxana kəndində yerləşən 17-ci əsr aid memarlıq nümunəsi olan Kəlxana türbələr kompleksidir. Bu tarixi abidələr bərpa olunsun, uçub gedir. Yağış, külək, dağdır, istərik ki, bərpa olunsun, qalsın həmişəlik tarixi abidə kimi. Sərkərdə Əbdüləzim oğlu tərəfindən inşa olunan tarixi abidə hazırda yararsız vəziyyətə düşüb. Zaman keçdikcə aşınmaya məruz qalan abidə tarixdən silinə bilər. 17-ci əsrə aid Kəlxana türbələr kompleksi dağılma təhlükəsi ilə üz-üzədir. Kompleksə yerləşən 9 türbədən biri tamamilə dağılıb, biri yarım uçlu vəziyyətdədir. Qalan 7-si isə hazırda mühafizə olunur, qorunur. Qeyd edək ki, bütünlükdə kompleksin bərpaya ehtiyacı var. Abidə türbələr kompleksi olaraq adlandırılsa da, abidənin karvansara kompleksi olduğunu sübut edən bir sıra tikillər mövcuddur. Tarixçilərin fikrincə, buradakı buzxana və kəhrizlər vasitəsilə gətirilən su, abidənin türbə yox, karvansara kompleksi olduğunu ehtimal edir. Vaxtilə 9 türbədən ibarət olan tarix abidə təbii amillər nəticəsində aşınmaya məruz qalaraq uçub. Hazırda ərazidə qalan 7 türbə isə mühafizə olunur. Yeganə abidəmizdir ki, mühafizə zonası təsdiqlənmiş abidədir. Əlavə burada bizim ərəb yazılı 6 sandıqə daşlarımız var. Mütəmadi olaraq nəzarət edilir. Nəzarətdə saxlanır. Bəli, nəzarətdə saxlanır. Qeyd edək ki, Şamaxda 79 tarix və mədəniyyət abidəsi mövcuddur və onların hamısı dövlət tərəfindən qorunur. Ümid edirik ki, unudulmaqda olan bu tarix abidə bərpa olunaraq ölkəmizə gələn turistlərin istifadəsinə veriləcək. Rəşad Aydın, Hüseyin Qasımov, Dünya TV.